Borumuz demək olar ki, masazırda başlayıb. Fiziki hazırlıq orada keçdik. Yəni, любой futbolçu zborda biraz narahat olur, çünki fizika çoxdur. Topu az görürük, daha çox qaçırıq. Fiziki məşqlər olur, amma bura zbora gələndən sonra uca toplarla başladıq, oyunlara hazırlaşırdıq, oyunlar keçdik. Demək olar ki, zbor yaxşı keçdi. Oyunlar da rezultat elə də əsas deyil, amma любой oyun, hər oyunda əlbəttə komanda udmaq istəyir. Ona görə nəticə baxımından da biz getmiş zbor. Növbəti mövsüm bizim üçün daha fərqli olacaq. Keçən sizinə baxanda, çünki bizim qarşımızda təzə məqsədlər qoyulub və bu məqsədlərə nail olmaq istəyirik. Çalışacağıq ki, bizə olan ümidləri doğruldaq.